jurnalist Sevda Sultanova Lentaz saytında ATV kanalında yayımlanan Maşın Show barədə məqalə yazıb. Həmin məqaləni ixtisarla təqdim edirik. Reality şovlar özəlliklə bu cəhətin üzərində qurulur. Ekstremal vəziyyətlərdə insanın reaksiyasına, davranışına və hədəfə çatmaq uğrundakı mübarizədə seçiminə, seçdiyi metodlara vurğular etmək. Belə bir teleformat fərdi sınağa çəkir. İnstinktlərinə güzgü tutur, onun xarakterinin alt qatlarını eşib çıxarır. Kino tənqidi sahəsində yayılan geniş fikir var. Tənqidə yararlı olmayan filmlər. Bu mənada Maşın Show araşdırmaya yararlı deyil. Olsa-olsa sosial şəbəkələrdə lağ obyekt ola bilər. Və deyim ki, tamaşaçı rişxəndində yetərincə haqlıdır. Halbuki 2005-ci ildə ilk dəfə Lider kanalında yer alan Maşın Show yaxşı mənada iddialı və ciddi layihə kimi başlamışdı. Bundan öncəki əyləncəli layihələrində aparıcı kimi özəlliyi yüzə çıxmayan, parlamayan Murad Dadaşov da məhz bu şovda potensialını, yaxşı bir teleaparıcı olduğunu təsdiqlədi. Həmin dönəmdə layihə reality şovunun standartlarına və tələblərinə cavab verirdi. Murad Dadaşovun intellektual çevikliyi, anında doğru reaksiyaları, korrekt şəkildə konflikt yaratmaq məharəti və eyni zamanda konfliktli situasiyaları hamarlamaq bacarığı cəzbedici və teleməkan üçün yenilik idi. Şovun ilk buraxılışlarının plankası həm də o səbəbdən yüksək idi ki, həmin dönəmdə layihə şov aləminin üzvləri yox, sadə, tanınmayan, müxtəlif sahələrdə təmsil olunan adamlar cəlb olunmuşdu. Veriliş yeni simaları tanıdırdı, fərqli xarakterləri araşdırırdı, yeni təcrübələrə meydan verirdi. Gözlənilməz vəziyyətlərdə gözlənilməz, maraqlı reaksiyaların, səviyyəli polemikanın seyircisi olurduq. Maşın Show cəmiyyətin gerçək durumunu, ab-havasını, ovqatını əks etdirirdi. Dördüncü buraxılışda isə müəlliflər eksperiment edərək tanınmış şov üzvlərini mübarizəyə dəvət etdilər. Birinci dəfə bu maraq doğurdu, ikinci dəfə də. Amma üçüncü, dördüncü dəfə eyni məkandan eyni adamların dəvəti şounun plankasını aşağı saldı. Üstəlik dəfələrlə dəvət olunmuş bir iştirakçının mahiyyəti ortaqdırsa, qalmaqalları ilə kimliklərini çoxdan bəlli ediblərsə, sosial maskalarını çoxdan çıxarıblarsa, şoya nə kimi özəlliyi qata bilərlər? Qısacası layihə müəllifləri belə bir samballı reality şounu bir savad, şou əhlinin bəsit dünyasına təslim etdi. Layihənin yozumunda mübarizə kimi ciddi, dərin yüklü bir söz şou aləminin fəvqəladə həyatsızlığı, vulqarizm ilə heçliyə endirdi. Ona görə də Maşın Show, onun iştirakçıları ciddi qəbul edilmir, sosial şəbəkələrdə təhqir və həqarətlərə məruz qalır. Tamaşaçının amansız münasibəti şoya tamamən adekvatdır. Doğrudan da hermetik, özünə qapanmış, infantil, məhdud dünya görüşlü, şəxsiyyət yetişkinliyi problemi olan bir müğənni, aparıcı, topluma hansı işlə faydalı təcrübəni verə bilər? Ortabab müğənni Roza Zərgərlidən, danışmaqdan çox qışqıran Mətanət Əliverdiyevadan, xüsusi istedadı olmayan Pərvin Abiyevadan, qoca sözünü özünə təhqir sayan Aytən Səfərovadan tamaşaçı nə öyrənə, həyat bagajına, həyat münasibətinə nə qata bilər axı? Yeri gəlmişkən, peşəkar hazırlanmış şoullarda ssenari olmadığından, müəlliflər dəqiq mexanizmdən istifadə edirlər. Məsələn, reality şoullara casting keçirilərkən, psixoloji tipləri, xarakterləri nəzərə alırlar. Çünki ssenari əksər hallarda rejissor müdaxiləsi olmadığından, dramaturgiya daha çox müxtəlif xarakterlərin, psixoloji tiplərin toqquşmasına əsasən qurulur. Bu mənada özünə məxsus fərqli tiplərin seçilməsi reality şounun əsas şərtidir. Ancaq Maşın Show-un bütün iştirakçıları xarakter, təbiət, münasibət, davranış baxımından eyni psixoloji modeldir. Tutaq ki, Mətanət Əliverdiyevanın, İlhamə Bədəlovanın, Roza Zərgərlinin, Aytən Səfərovanın davranış manierası, təbiəti, reaksiyaları özlərinə aparması bir-birindən fərqlənmir. Və ya belə deyək, Maşın Show-un dəfələrlə emal olunmuş adamları yenidən emalı istehlak üçün yararsızdır. Ümumiyyətlə isə Maşın Show mübarizənin, xarakterlərin, dünya görüşlərinin toqquşması yox, abırsızlığın, xarakterisizliyin, prinsipsizliyin nümayişidir. Bu suallar isə açıq qalır. Layihə hansı praktiki təcrübəni verir? Faydası, funksionallığı, mənəvi dəyəri nədir? Nə kimi tərbiyə və əhəmiyyəti var?